Ay Bəhrusa, niyə yenirsiniz? Nə qarırsınız? Yaxın gəl görüm. Vay, vay, vay. Nə qəşəng quzulardır bunlar. Ağ, ah, bax. Maladoy. Kebablıq quzularımızdır. Hə. Əsl özün tutmur. Biz bunları xüsusi saxlayırıq. Çox dadlı, çox ləzzətli. Bunun buğlamalıq yerin buğlamalıq eləyəcək, kebablıq yerin kebablıq eləyəcək. Hamzın partiyə-partiyə sizə göstərəcək. Gəlin siz də bizim gözəl mənzərədə, gözəl dadlı kebablardan yiyin, nuş edin. Hər şey sizlər üçün. Mən fanatlarımı da çək, mən arxadan çəkənləri. Baxın. Gəl bura, bir üstə dad yap. Yox, o ki. Fanatlarım da şimdi...